Birinci beynəlxalq Qarabağ iqtisadi forumu keçirilib. Onlayn formatda baş tutan forumda İmza Sosial İnkişafa Dəstək İctimai Birliyinin Beynəlxalq və İctimai Əlaqələr Departamentinin direktoru Elnar Məmmədli, Birliyin Yerli və Beynəlxalq Layihələr Departamentinin direktoru Emil Bayramov, Milli Məclisin deputatı Vüqar Bayramov, İqtisadiyyat Nazirliyinin Azad Edilmiş Ərazilərin Yenidən Qurma və İnkişafı Departamentinin direktor müavini Vüsal Qarayev, Türkiyə-Azərbaycan Parlamentlərarası dostluq qrupunun rəhbəri Şamil Ayırım, Pakistan parlamentinin deputatı Sardar Ayaz Sadiq, Birləşmiş Ştatların Azərbaycandakı sabiq səfiri Mathew Braiza, məşhur fotoqraf Reza Deqati, beynəlxalq müzakirələr üzrə tanınmış ekspert Ariequet, Rusiyalı politoloq Sergey Markov və bir çox ölkələrin millət vəkilləri, təşkilat rəhbərləri və dövlət rəsmiləri iştirak edib iki hissədən ibarət olan forumun birinci hissəsində Qaraqabğ və digər azad edilmiş torpaqların iqtisadi potensialının qiymətləndirilməsi ilə bağlı müzakirələr aparılıb. Forumda imza Sosial İnkişafa Dəstəy İctimai Birliyinin Beynəlxalq İqtisaiyyatla Əlaqələr Departamentinin direktoru Elnar Məmmədli çıxış edərək qeyd edib ki, 30 ilə yaxın işğal altında olan Azərbaycan torpaqları ölkə başçısının iradəsi və müzəffər Azərbaycan ordusunun şücaəti sayəsində azad olunub. Lakin bu müddət ərzində işğal altında olan ərazilərimizdə ermənlər tərəfindən tarixi mədəni abidələr eləcə də yaşayış məskənlərimizə qarşı törədilən vəhşiliklər göz qabağındadır. İndi isə Azərbaycan hökuməti bu torpaqlarda müasir həyat şəraitinin təmin edilməsi məqsədi ilə geniş miqyaslı bərpa quruculuq işlərinə başlayıb. Daha sonra çıxış edən millət vəkili Vüqar Bayramov Qarabağın iqtisadi, sənaye və kənd təsərrifatı, o cümlədən turizm potensialından bəhs edərək bildirib ki, bu bölgə gələcəkdə ölkə iqtisadiyatına böyük töhfə verəcək. Biz işğaldan azad olunmuş ərazilərin bərpası və inkişafı ilə bağlı bir çox ölkələrin təcrübəsini öyrənmişik. Bu ölkələrin sırasında Avstriya, Bosniya və Herseqovina və digər ölkələrin adlarını çəkmək olar. Bunu forumda çıxış edən İqtisadiyyat Nazirliyinin Azad edilmiş ərazilərinin yenidən qurma və inkişaf departamentinin direktor müavini Vüsal Qarayev bildirdi. O qeyd etdi ki, ərazilərin bərpası üçün ilk növbədə təhlükəsizlik təmin edilməlidir. Ərazilər minalardan təmizlənməlidir. Forumun ikinci hissəsi Qarabağın iqtisadi fürsətləri və gələcək planları mövzusunda olub. Forumun bu hissəsində Türk-Azərbaycan parlamentləri arası dostluq qrupunun rəhbəri Şamil Ayırım, Rusiyalı politoloq Sergey Markov, Birləşmiş Ştatların Azərbaycandakı sabiq səfiri Matthew Braiza və digərləri çıxışlarında Qarağaqda mövcud vəziyyəti, bölgənin nə qədər əhəmiyyətli təbii resurslara malik olması, iqtisadi imkanların genişliyi və buranın yenidən qurulmasında beynəlxalq şirkətlərin maraqlı olması, burdan keçəcək kommunikasiya və nəqliyyat xətlərinin region üçün, o cümlədən qonşu ölkələr üçün faydalı olacağını diqqətə çatdırdı.